Mən fəxr edirəm ki, mənim oğlum vətən uğrunda şəhid oldu. Bizə deyirdi ki, heç nədən narahat olmayın, siz özünüzə yaxşı baxın, biz torpaqlarımızı ala-ala gedirik. Körpəlikdən, uşaqlıqdan vətənpərvar olub. Bayraq sevən olub, vətən sevən olub. Hər birinin ayrı hekayəsi var. Onları bir-birinə bənzədən ortaq cəhətlərin başında isə vətən sevgisi gəlir. Qarış-qarış torpaq azad edənlərin ailələrindən ən çox eşitdiyimiz kəlmələr bunlardır. O, uşaq yaşlarından vətənə, bayrağa bağlı olub. Cəngavər döyüşçülərimizin həm də torpaq sevgisi ilə böyüməsində idi qələbənin sirri. Həsənli Zəlimxan Rafiqoğlu Tərtər rayonunun Bəyimsarov kəndində doğulub. O da Azərbaycan tarixinin ən şanlı səhifəsinə adını yazdıranlardandır. O səbri çatmırdı. Həmişə deyirdi ki, vaxtında mən çağırsaydılar, tez gedərdim, öz vətən borcumu yerinə yetirərdim. Sonra vaxt gəldi, çağırdılar, gülə-gülə getdi. Vətən yox. Qarınca uğrunda xidmətini eləmək. Sonra Zəlimxan Beyləqana getdi. Orada nətər lazımdır hərbi qulluğunu yerinə yetirməyə. Orada yaxşı qulluq elədiyinə görə fəxr adarmışdı. Qovsa adarmışdı. Ki, yəni belə qulluq edirəm. Sonra müharibə başlayanda o bizlə zəhləşirdi, danışırdım ki, nətərdir, belədir, deyirdi ki, narahat olmayın, siz özünüzdən müəyyət olun, hər şey yaxşıdır, hər şey bomba kimidir, biz vətənimizdə nətər lazımdır, vətənimizin uğrunda qulluq eləyəcəyik. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, yerləri nurla dolsun. Bütün şəhid analarının qarşısında mən də bir ana kimi baş əyirəm və prezidentimizə təşəkkür edirəm bu qayğısına görə. Mən fəxr edirəm qardaşımdan, bütün ailəm fəxr edir qardaşımdan. Mən burdan bütün şəhidlərin ruhu qarşısında baş əyirəm. Bütün valideynlərə səbir diləyirəm, bacılarına, analarına, atalarına, öz yaxınlarına, hamısına səbir diləyirəm. Qeyd edək ki, Zəlimxan vətən uğrunda gedən ağır döyüş əməliyyatlarında şücaət və qəhrəmanlıq göstərdiyinə görə Prezident İlham Əliyev tərəfindən vətən uğrunda medalı ilə təltif olunub.